Bizdə olan məlumatlara əsasən Fransanın mərkəzi Afrika Respublikasından olan hərbi kondingenti həmin regiondan çıxarılıb. Ermənistan rəsmi sürətdə Fransa rəhbərliyinə müraciət edib. Bu hərbi kontingentin Qarabağ-a, orada yaşayan ermənilərə dəstək məqsədi ilə göndərilməsini tələb etməlidir. Yeni Pressaz xəbər verir ki, bu fikirləri tanınmış erməni analitik Sanvel Ohanesyan səsləndirib. Xankəndi yaxınlığında baş verən son hadisələr onun göstərir ki, Rusiya sülh məramları ora toplaşan Azərbaycanlıların nazı ilə axıra qədər oynayacaq. Çünki onlar belə bir əmri Kreml-dən alıb Biz isə buna heç bir təsir edə bilmirik. Bütün dediklərimiz və iradalarımız yalnız kağız üzərində qalır. Amma İrvan hakimiyyətinin bir çıxış yolu da var. Bu bölgəyə Rusiya sülh məramlarının əvəzinə Fransa hərbi kondingentini gətirdə bilər. Yalnız bu halda istədiyimiz proseslər üşə düşə bilər. Nəzərə alsaq ki, Fransız hərbiçilərinin Afrikadan çıxarılma prosesi başa çatıp onların Qarabağa gəlmələrinə nail olmalı ixtiyarı ekspert qeyd edib.